bir yetdaydı, övladsız küçələrdə qalmışam. Fərəy harayla. Balamı heç kəs mənə qaytara bilmir. Heç kəs. Bir-birimizə çox bağlıydıq. Çox. İndi də bağlıyıq. Xoş gədəm xanım, hər həftə Fərəyin üstündəyəm. Hər həftə. Balamın üstünə gedirəm, haray çəkirəm. Fərəy, qayıt gəl, ay bala. Bala, qayıt. Fərəy yoxdur. Top kimi balamı, sağlam balamı yox elədi. At da öldürdü balamı, məhv elədi. Məni də məhv elədi, balamı da məhv elədi. Balasız mən nə edim bu dünyada? Fərəysiz nə edim mən bu dünyada? Yaşamaq istəyirdi mən balam. Balam böyümək istəyirdi, yaşamaq, təhsil almaq. Dövlətinə, ölkəsinə vicdanlı bir insan olacaqdı mənim balam. Təhsilli, ağıllı, kamallı, tərbiyəli. Qoymadı, öldürdü balamı. Öldürdü balamı. Ayşən çarəsi var, xoş qədəm xanım. Kaş mənim də balam xəstə olardı. Kaş mənim də balam xəstə olardı. Mən bura balam çox xəstəliyə görə gələrdim. Amma Fərəyin çarəsi yoxdur. Fərəyi heç nə geri qaytarmır. Heç bir qüvvə, heç bir güc Fərəyi geri qaytarmır. Balamı qoruyurdum, həmişə qoruyurdum balamı. O gecə qoruya bilmədim, çünki mənim özümü də zəif saldı. Mən özümdə olmadım, bilmədim. Bilirsiniz, Dilara xanım, sizin ən böyük səhviniz odur ki, tək sizin yox. Bir çox qadınların böyük səhvi odur ki, onlar düzələr, yaxşı olar deyib özlərini, öz canlarını və balalarının canlarını qurban verirlər. Bax, bu şəkildir. Mən balamı bax belə yola salırdım. Hər gün məktəbə özümlə bir yerdə gedirdik. Balamla bir yerdə gedirdik, bir yerdə gəlirdi mənim balamla bir yerdə. Gülə-gülə gedirdik, gülə-gülə gəlirdik. Mən indi o yolları balasız necə gedim? Məktəb açılır, mən ağlayıram. Məktəb bağlanır, mən ağlayıram. Mən fərəysiz dözə bilmirəm. Bir il 7 aydır, mən nələr çəkirəm onu bir Allahım bilir. Bir il 7 aydır işsizsiz. Yenə sağ olsun o məktəb, o məktəbin rəhbəri. Sizə dəstək verirlər, həqiqətən ağırdır. Xoş qədəm xanım, balamı istəyirəm. Heç nə istəmirəm, balamı istəyirəm, balamı istəyirəm. Körpəmi istəyirəm, uşağımı istəyirəm, balamı istəyirəm. Mən balamı istəyirəm, mən balamı istəyirəm. Versin mən balamı, qaytarsın mən balamı. Mən balamı qaytarsın özümə, balamı istəyirəm. Biraz səbirli olun, biraz səbirli olun Dilara xanım.